Sən bizim münasibətdən evdəkilərin xəbəri var? Hə. Kimin xəbəri var? Qardaşlarımın. Neçə qardaşın var ki? Yeddi. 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 Allah sən özün məkəmək olun. Zarafat da dedi. Elə zarafat olun ha. Mən evim burada, burada qalıram. Hə, laf yaxşı. Bizə bildin yerini harada qalırsan. Bəlkə gedək bir çay içək. Mən uşaqlıqdan çay içmirəm. Çay içən deyiləm. Onda kofi içəyik. Kofi? Yox, gecə bəs yatmaq var axı. Gecə necə yatacam? Yox, kofi də istəmirəm. Məndə vino var. Onda vino içəyik. Vino? Valla, mən vinodur bu. İçki zədə içən deyim. Kəm boyu da ruldayım. Mən necə vino içim? Cəhənnəm oturmuş. Cəhənnəm oturmuş. Anne tormuz. Aa şey çüpürləşmək. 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 Ay gözlə.